Bir gün Hazreti Loğman aleyhisselam oğlu ilə əyləşmişdi qatırın belinə, yol yeriydilər, məqsədə çatmaq istəyirdilər. Deyir, mindilər atabala qatırın belinə, gəldilər bir dənə kəndin mərkəzinə yetişdilər. Bu kəndin cəmaat dedilər ki, Hazreti Loğman, ayıb deyil ki, siz atabala minirsiniz bir dənə ulağın belinə, əziyyət edirsiniz heyvanı. Hazreti Loğman dedi ki, oğlum, madem ki iş belədir, mən qatırdan düşüm, sən qatıra min, belə yolumuza davam edin. Belə ki, Loğman aleyhisselam atdan indi, qatırdan indi, oğlu qatırın belində yolunu davam elədilər. Gəldilər, getişdilər ikinci bir kəndə. Yenə də ikinci kəndin mərkəzinə çatanda, kəndin cəmatı dedilər ki, gördülər ki, Hazreti Loğmanla oğlu gedir, oğlu qatırın belində, Loğman aleyhisselam qatırın yanından gedir. Dedilər ki, ey Loğmanın oğlu, xəcalar çəkmirsiniz ki, Atos, Hazreti Loğman, qatırın yanıyla gedirsiniz, qatırın belində gedirsiniz, sizin valideyninizə ehtiramınız yoxdur. Dedi, Loğman aleyhisselam dedi ki, oğlum, adam ki, belədir, gəsən düş qatırdan yerə, mən qatırın belində minim. Ki, bu münvanla yollarını davam elədi, Hazreti Loğman qatırın belində mindi. Oğlu da qatırın yanından getdilər, yetişdilər başqa bir kəndə, üçüncü kəndə yetişdilər. Bu kəndin mərkəzində də cəmiyyət, kənd cəmaatı dedilər ki, ya Allahın hikmətli bəndəsi Loğman aleyhisselam, heç sizin şəninizə layiq deyil ki, sizin övladınız atın yan, qatırın yanından gedir, amma siz minirsiniz qatırın belinə. Hazreti Loğman dedi ki, oğlum, madem ki belədir, gəl kimi də düşək qatırın yanından gedək, qatırı boş geçsin, biz də düşək bunun yanından gedək. Gəldilər yetişdilər dördüncü kəndə, dördüncü kəndin cəmaatı dedilər ki, bunların başı xarabdır ki, bunlar boş qatırı aparırlar yanları ilə, ata və oğul qatırın yanından gedirlər. Hazreti Loğman dedi ki, oğul, gördün ki, biz dörd dənə kənd dəyişdik, dörd kəndin cəmaatı, hamısı fərqli-fərqli ibarətlər, fərqli-fərqli düşüncələr irəli sürdülər. Bu maddi aləmdə insanların razılığına qədər diqqət yetirməyəsən. Önəmli olan budur ki, Allah görsəndən nə istəyir. Çünki bu maddi aləmdə hər bir kəs öz razılığını irəli sürür. Bu maddi aləmdə qərək insanların sən razılığına diqqət yetirməyəsən, baxasın, görürsün, Allah-u Teala səndən nə istəyir.